Azərbaycanda Guinness'in rekordlar kitabına düşməyə namizədlər var. Elə sıradakı sujetimizdə haqqında danışacağımız bacı və qardaşlar da belə insanlardandır. Yəni, yazmağa, oxumağa hər şey yaxşıdır. Yaxşım olsa da, belə olsam da, əsas ağıldır. Ölkəmizdə alçaq boylu insanlara tez-tez rast gəlinir. Elə Səfa və Vəfa Məmmədovalar da belələrindəndir. Laçın rayonunun Haqnəzərli kəndindən olan bacı və qardaşlar hazırda Bərdə rayonunda yaşayırlar. 16 yaşı olan Səfanın boyunun hündürlüyü 95, 14 yaşlı bacısı Vəfanın boyu isə 75 santimetrə çatır. Səfa deyir ki, boyunun balaca olmasından heç də sıxılmır. Həm yaşıdlarından boyuna görə seçilsə də, bilik və bacarıqda onlardan üstün olmağa çalışır. Səfa deyir ki, həyatındakı ən böyük arzusuna çata bilməyəcəyindən narahatdır. Ən çox əsgər olmaq istəyərdim. Ən çox arzum polis və əsgər. Ən çox arzum odur. Bacısı Vəfa isə incəsənətə böyük maraq göstərir. Artıq bu qərarında məqsədlidir. Yəqs xoşdurum oynamağı, xoşum gəldi oynamaq. Mən şeydir, anam da belə, anama demişəm ki, atam məni qorsun uzağa. Burada var, şey olsam, gedirəm uzağa. Hindistanlara baxacam, ən yaxsı Hindistanlardır, mən helə şələməsizəm. Üstüyüm Hindistanlardır. Onların atası Şərif dayı deyir ki, yaxınları içərisində bu hündürlükdə boyu olana rast gəlməyib. Ona görə də bacı və qardaşlar ilk hesab edilir. Yəni, belə mən fikirləşirəm ki, öz alımdan nəsil dolub. Yəqin ki, ona görə də bu hansısa kimsə də yəni bürüzə verir də. Həmisi, maması bunlardan yox, fərqli olub, çox hündür. Maması deyib, boylu buxunlu idi, bundan birə çox, bunlardan çox da olub. Bunlar dünyanın ən nadir boya malik olan insanlarındandır. Özlərinin dediyi kimi boyları kiçik olsa da, yaşama ümidləri və gələcək planları çox böyükdür. Elmir Həsənov, Daşqın Abdullayev, Ramin Ələsgərli, Bərdə.